Bismillahirrahmanirrahim. Elhamdülillah ve salatu ve selamu ala Resulillahi ve ba'd. Və biz sizinlə yetişdik deməli 172-ci ayə. Uca Allah buyurur ki, ya eyyuhellezine amanu kulu minat ya eyyuhellezine amanu kulu minat tayyibati kulu ma razaqnakum veşkuru lillahi in kuntum iyyahu ta'budun. Uca Allah buyurur ki, ey iman gətirənlər, yeyin yaxşı olanlar, kulun minat tayyibət. Buyurur ki, İmam Bəğəvi rahimehullah, yəni halal olanlardan əl-həlalət. Kulu minət tayyibəti mə razaqnakum. Yəni sizə verilən ruzların yaxşılarından yeyin, yəni halal olanından. Vəşkuru lillah və Allaha şükür edin, alə ni'amihi, verdiyi nemətlərinə görə Allaha şükür edin, in kuntum iyyahu te'budun. Həqiqətən, əgər siz Allaha ibadət edənsinizsə. Və sonra buyurur ki, İmam Bəğəvi rahimehullah, Rəbbimiz sonra bəyyənəl muharramət, növbəti ayədə bəyan edir haram olan şeyləri. Və buyurur ki, İnnəmə harramə aleykumul meytə. Rəbbiniz sizə yalnız ölü olanları haram etmişdir. Meytə, kullu mə ləm tudrak zəkatuhu mimmə yuzbəh. Yəni, meyit olan şeylər. Meyit olan şeylər, buyurur ki, İmam Bəğəvi rahimehullah, o şeylərdir ki, hansı ki, onlar kəsilib qanı axılması olmayan heyvanlardır. Hansı ki, onlar nədir? Kəsilməyiblər. Yəni, kəsilmək yolu ilə qanları axmayıb. Yalnız öz-özlərinə ölüblər və yaxud da nəyinsə vasitəsilə öldürülüb. Və dəmə və həmçinin Rəbbiniz sizə haram buyurmuşdur qanı. Əradə bihi dəmə əl-cəri və istətnə əş-şər'u minəl-meytəti əs-səməkə vəl-cəlad və minəd-dəmi əl-kəbədə və-ṭəhal fəhəlləhə. Və buyur ki, İmam Bəğəvi rahimehullah deyir, həmçinin qanı Rəbbiniz sizə haram etmişdir. Qan, o qan ki, hansı ki, axır. Yəni, qanı yemək və onu içmək məqsədi ilə istifadə etmək haramdır. Və şəriət istisna etmişdir, meyid olan heyvanların içərisindən balıqla çəyirtkəni. Yəni, balıqla çəyirtkəni Uca Allah istisna edib heyvanların, yəni meyid olanların içərisindən. Yəni, meyidlərin içərisində halal olan iki dənə şeydir. Biri balıqdır, biri də çəyirtkədir. Qanın da içərisindən Allah Azə və Cəllə halal edib qaraciyarla dalağı. Qaraciyarla dalaq. Onlar da bir növ nədir? Yəni, qandan, laxtalanmış qandan əmələ gəlmədir. Yəni, içərisində nə var? Qan var. Lakin Rəbbimiz onları neyib? Halal edib. Hansı ki, heyvanlarda olur qaraciyar və dalaq. Bir çox qardaşlar çox vaxt sual verirlər. Xüsusən balıq barəsində toxunmaq istədim burada o məsələyə ki, çünki bəzi tayfalar, bəzi insanlar ki var, onlar göyə balığın pullu və pulsuz olması barəsində cürbəcür şübhələr atılır ortaya. Yəni, bunun heç bir dəlili əsası yoxdur. Əgər kimsə sənə gəlib onu desə, səndən dəlil tələb etsə və yaxud da onu sənə söyləsə,
heç vaxt, yəni onun dediyinin arxasıca getməyin. Əksinə onun özündən tələb eləyin ki, qoy özü dəlil gətirsin. Bu qayda da əhlüsünnədir. Bir çox qardaşlar bu qaydalara əməl eləmirlər. Dəfələrlə deyirəm çoxuna. Amma özləri əməl eləmir. Kimsə gəlir onlara hansısa bir şübhəni atır, ondan dəlil tələb eləmirlər, gəlib özləri gedib dəlil axtarırlar. Qardaş, o şübhəni atmır. O ki, əgər sənə nəyisə demir ki, haramdır, qoy Quran və sünnədən dəlilini gətirsin. Dəlili gətirsin və biz də o dəlilə baxaq. Əgər o dəlil Quran və nas, Qurandan və sünnədən sabitdirsə, həqiqətən o şey haramdırsa, elhamdülillah. Yəni, bizim də elmimiz artar, əməl edərik, bilərik, yəni bir şeyin, bilmədiyimiz bir şeyin haram olmasını. Yoxsa əks təqdirdə kimsə sənə gəlib hansısa bir balığın haram olmasını deyirsə və sən gedib dəlil axtarırsansa, özün də heç dəlil axtarmağı bacarmırsan, ancaq soruşacaqsan o tələbədən, bu tələbədən və s. Yəni, bu düzgün deyil. Lazımdır o kəs ki, gəlirsə, iddia edirsə hansısa bir elmi özündə, şəriət elmindən, nəyinsə halal və haram olmasını, sən ondan birinci dəlilin tələb elə. O dəlili ərz eləsə, denən ki, problem yoxdur. Sən bu dəlilə baxarıq biz. Onda o dəlili ərz elə elm tələbələrinə ki, baxsınlar, yəni o həqiqətdir, yoxsa yalandır. Aydındır. Və sonra buyurur ki, İmam Bəğəvi Rahimallah, həmçin Rəbbimiz haram etmişdir bizə ləhməl xinzir. İnnəmə haram aleykumul meytətə və dəmə və ləhməl xinzir. Rəbbiniz sizə ölü heyvanları, qanı və donuz ətini haram etmişdir. Burada donuz əti deyildikdə bütün donuz nəzərdə tutulur. Yəni, halal olan yeri yoxdur donuzun. Nəyisə halal olsun. Yox, xeyr. Donuzun hər bir tərəfi nədir? Haramdır. Və eləcə də həmçinin donuzun mislində olanlar, qardaşlar. Yəni, donuza bənzər olan heyvanlar ki var, onlara deyirlər, məsələn, meşələrdə yaşayan vəhşi donuzlar. Qaban deyirlər, yoxsa nə deyirlərsə onlara. Yəni, onlar da həmçinin nədir? Daxildir bunun içərisinə. فَعُبِّرَ عَنْ ذَٰلِكَ بِاللَّحْمِ لِأَنَّهُ مُعْظَمُهُ. Yəni, donuzu deyir, və ləhməl xinzir deməsi ilə Rəbbimiz donuzun əti deməsi ilə nəyə görə ifadə edib donuzun ətini? Ona görə ki, yəni donuzun bədənində ən çox onun ətidir. Və sonra buyurur ki, وَمَا أُهِلَّ بِهِ لِغَيْرِ اللَّهِ. Həmçinin Rəbbiniz sizə haram etdi, Allahdan qeyrisi üçün kəsilənləri. وَمَا أُهِلَّ بِهِ لِغَيْرِ اللَّهِ اَيْ مَا ذُبِحَ لِلْأَصْنَامِ وَالطَّوَاغِيتِ. Yəni, buyurur ki, İmam Bəğəvi, rahiməhullah, bütlər üçün, tağutlar üçün kəsilənlər həmçinin. Rəbbimiz onları haram etmişdir. Və aslul ihlal raf'u savt. Yəni, burada ayədə və uhillə bihi yüngül hə ilə gəlib, görürsünüz, yəni oxusunuz, görərsiniz. Və ma uhillə bihi li qeyrilləh. Uhillə kəlməsi, əziz qardaşlar, səsin qaldırılmasına deyilir. Və kənu izə zəbəhu li əlihətihim yərfəun əsvatəhum bizikrihə. O vaxt müşriklər öz bütlərinə qurbanlar kəsəndə onların adını zikr edərək səslərini qaldırardılar. Yəni, Allahdan qeyri olan bütlərə qurban kəsəndə orada nə edərlər? Onların adlarını zikr edərək səslərini qaldırırdılar. Məsələn, deyirlər ki, bu filan büt üçündür. Onun adınadır, aydındır, onun adından kəsirik və yaxud da onun xatirinə kəsirik və s. Və buyurur ki,
فجرى ذلك من أمرهم حتى قيل لكل ذابح وإن لم يجهر بالتسمية muhillun. Deməli bu hal deyir, bu hal davam edir. Hətta deyir hər bir kəsən insana əgər səsini qaldırmasa belə ona deyərdilər ki, bu insan muhildir. Muhil yəni elan edəndir. Qalə Rabi' ibn Ənəs və qeyruh və mə uhillə bihi li qeyrillah qalə mə zukir aleyhi ismu qeyrullah. Həmçinin Rabi' ibn Ənəs və qeyriləri deyiblər ki, bu ayənin təfsirində məqsəd bu ayədə həmçinin Allahdan qeyrisinin adlarının çəkilməsidir qurbanın kəsildiyində. Allahdan qeyrisinin adlarının çəkilməsidir. Yəni, kimsə Allahdan qeyri, fərqi yoxdur, istəyir Peyğəmbər olsun, istəyir mələk olsun, istəyir imam olsun, fərqi yoxdur, kim olur olsun belə. Kimin adını əgər çəkirsə o kəsdiyi qurbanın üzərində, artıq o nədir? Onu yemək haramdır, o nədir? Murdardır. Və sonra buyurur ki, فَمَنِ اِتْتُرَّ deyir, kim sizdən ittirar, yəni məcbur edilərsə, mə'nahu فَمَنِ اِتْتَرَّ ilə əklil meytə, yəni kim sizdən məcbur bir hala düşərsə və yaxud da ehtiyaclı bir hala düşərsə, yəni ölmüş heyvanın ətini yemək üçün ehtiyaclı olarsa və yaxud da sığınacaq yeri yalnız odur, yəni başqa bir şey tapa bilmir, yeməyə yalnız əlində olan nədir? Yəni ölü heyvandır, onu yeməlidir ancaq. Qayra bəğin və la'ad. Uca Allah buyurur ki, fikir verin, yəni kim ehtiyaclı olarsa həddini aşmadan və la'adin və həmçinin gələcək deməli təfsir bunların buyurur ki, həddini aşmamaq aslul bəği, yəni bəğin sözü fəsad törətməkdir. Yəni məqsəd burada bəğəl cərhu yəbği bəğyən idə tərəmə iləl fəsad. Və aslul udvan əz-zulm və mücavazətil hədd. Həmçinin qeyrə bəğin və la'ad, yəni həddini aşmadan və həmçinin zülm etmədən, yəni öz nəfsinə həddini aşmadan, yəni və həmçinin nəfsinə zülm etmədən. Və deyilib ki, həmçinin, əziz qardaşlar, yuqalu ədə aleyhi ədvan və udvanan idə zaləm. Yəni, ədə sözü, zülm sözü deməkdir. Və ixtələfu fi mə'na qavlih xeyrə bəğin və la'ad. Alimlər ixtilaf ediblər o kəs barəsində ki, əgər ehtiyaclı olubsa yeməyə meyid olan bir heyvanı və yaxud da donuz ətini və yaxud da qanı içməyi, necə ki, toxunduq buradan biz yuxarıda, və yaxud da Allahdan qeyrisinin adına kəsilən bir heyvanı yeməyi, çünki başqası yoxdur. İxtilaf ediblər ki, həddini aşmadan və zülm etmədən o insan yeyə bilər. Başqa bir şey tapmırsa əgər. Və bəzilər deyiblər ki, burada həddini aşmamaq, yəni qeyrə xaricin alə sultan. Yəni həddini aşmamaq, yəni burada o deməkdir ki, sultana qarşı çıxmamaq. Yəni əmir sahibinə qarşı çıxmamaq. Bəğin sözü həddi aşmaq, yəni əmrə qarşı çıxmaqdır. Sultana qarşı çıxmamaq, yəni çıxmaqdır. Əmr sahibinə qarşı çıxana bəğin deyirlər, yəni həddini aşan deyirlər ərəblər. Və la'adin mütəəddin, yəni həmçinin hüdudları keçən. Yəni deyiblər ki,
asilik səfəri edən. Yəni fikir verin az qardaşlar, diqqətli olun. Səfər iki yerə bölünür. Var şər'i səfər, bir də var asilik səfəri. Şər'i səfər odur ki, insan ehtiyacı üçün və yaxud da yəni yəni məcbur olduğu üçün etdiyi səfərdir. Ehtiyacı üçün və yaxud da məcbur olduğu və yaxud da ibadət üçün etdiyi səfərdir. Məsələn, Məkkə, Mədinə, Ümrə, Həcc, aydındır? Və yaxud da 3 məscidin ziyarəti və s. Bunlar nədir? Bunlar caizdir. Və asilik səfəri isə qardaşlar, asilik səfəri bi-ən xaraca li qat'i tariq əv li fəsadin fil ard. İmam Bəğa buyurur ki, asilik səfəri adlanır. Məsələn, insan çıxır yaşadığı yerdən başqa bir tərəfə yol kəsmək üçün. Hə? Yəni, öz yaşadığı şəhərdə bunu eləmir. Çünki tanıyırlar cəmaat. Gedir başqa şəhərlərə, başqa ölkələrə. Məsələn, durur Azərbaycandan çıxır, gedir Rusiyaya. Gedir orada yol kəsməklə məşğul olur. Yəni, cəmaatı soymaqla və s. Və yaxud da başqa bir ölkələrə gedir. Aydındır. Yəni, onun məqsədi, işi gücü nədir? Cəmaatı soymaqdır. Yol kəsməkdir. Yəni, oradakı cürbəcür yollarla olur. Yəni, tək bir o deyil ki, yəni, yolda dayanıb DPS kimi maşınları saxlayıb, yəni, oğurlamaq, yox. Hətta, yəni, nədir? Evlərə basqın etmək və s. Bunlar hamısı daxildir bunun içərisinə, yəni, yol kəsən. Həmçinin buyurur ki, əvli fəsadin fil ard və yaxud da o kəs ki, yer üzündə fəsad törətmək üçün çıxır. Yəni, səfər edir, yəni, səfəri nədir? Fəsad törətməkdir. Gedəcəyi yerdə, hara gedəcəksə, orada fəsad törətməyə gedir. Aydındır. Yəni, fəsad da ki, cürbəcürdür. İnsan, məsələn, pulu var, səfər edir və getdiyi ölkədə gedir orada günahlar eləməyə. Zina etmək, içki içmək, nə bilim, avaralıq etmək və s. cürbəcür. Aydındır. Bu səfər, əziz qardaşlar, haramdır. Şəriətlə hökmü haramdır bu cür səfər etməyin. Buyurur ki, və huvə qavlu İbn Abbas, Mücahid və Səid ibn Cübeyr. Və o da İbn Abbas, Mücahid və Səid ibn Cübeyrin sözüdür. Yəni, bu cürə onların şərh verməsi ki, yol kəsmək və yer üzündə fəsad törətmək. Və həmçinin deyiblər ki, lə yecuzu lil-asi bi səfərihi ən yəkuləl meytə idha tarra ileyh. Diqqətli olun, yəni o kəs ki, əgər bu cürə səfər edirsə, yəni çox vaxt görürsən ki, insanlar yəni gedirlər kafir dövlətlərinə, müsəlman ölkəsi qala-qala gedirlər kafir dövlətlərinə və orada gedirlər pul xərcləməyə, səfər edirlər, istirahət eləmək üçün və s. Bu səfər şəri səfər deyil və ehtiyac duyan səfər də deyil. Əksinə, bu səfər nədir? Bir növ daxildir həmən bu səfərin içərisinə. Yer üzündə fəsad törətməkdir. Aydındır. Və o insana buyurur ki, həmən İbn Abbas və qeyriləri deyirlər, o insana icazə verilmir. Əgər çətinlik bir halına düşərsə, necə ki, bayaq toxunduq biz, çətinlik bir halına düşərsə, o insana icazə verilmir ölmüş heyvandan yeməyi. Subhanallah. Hətta ölmüş heyvanı belə yeməyə ona icazə verilmir. Yəni, fikir verin, nə qədər nədir? Şiddətlidir məna. Aydındır. Və həmçinin icazə verilmir ona وَلَا أَنْ يَتَرَخَّسَ بِرُخَسِ الْمُسَافِرِ. Müsafirə verilən rüxsətlərdən istifadə etməyə də ona icazə verilmir. Yəni, müsafirə verilən rüxsətlər nədir? Namazları cəm etmək, qısaltmaq, orucu açmaq, hətta Ramazan ayı olsa belə,
Yəni oruç tutmaya bilər səfərdə ikən, aydındır. Və nafilələri qılmamaq, yalnız fərzləri qılmaq, aydındır. Həmçinin cümə, yəni namazı ona yəni vacib olmur və sair, aydındır. Həmçinin məscidə getmək, yəni ona vacib olmur. Yəni nə qədər məsələlər var ki, eee, ona, eee, icazə verib şəriət, yüngülləşdirib onun üçün, Allah Azza və Cəllə müsafir üçün. O şeylər həmən fəsad əhli üçün səfər edənə caiz deyil ki, o neyləsin? Yəni o rüxsətlərdən istifadə etsin. Və bu qövl buyurur ki, İmam Bəğvi rahimehullah, hətta yetub, hətta deyir tövbə edənə qədər. Yəni hətta tövbə edənə qədər. Yəni ola bilər ki, insan cahil olsun, bilməsin bu hökmü və gedib istirahət eləməyə və sair, gedir pulunu xərcləyir kafir dövlətlərində, aydındır, və yaxud da fəsadlı yerlərdə. Yəni o insan əgər hökmü orada bilibsə, neynəməlidir? Tövbə etməlidir. Tövbə etməlidir və o an, yəni artıq ona bu şeylər icazə verilir. Və bu qövlü buyurur ki, İmam Bəğavi və bihi qalə Şafi'iyyü və bu qövlü həmçinin deyənlərdən biri də İmam Şafiidir. Yəni biri sizdən soruşsa, deyirsən ki, nədir? İmam Şafii bu qövlü deyib. لأن إباحة الميتة له إعانة له على فساده. İmam Şafii çünki buyurur ki, əgər ona bu rüxsətlər verilsə, yəni o bu şeylərdən yesə, içsə və s. bir növ o fəsadında davam edəcək və bu şeylər də ona kömək olacaq, onu fəsad törətməsində. Aydındır. Və zəhəbə cəmaatun ilə ənəl bəğyə vəl-udvan raciən iləl-əkil. Və bir dəstə cəmaat təfsir alimləri isə onlar deyiblər ki, burada həddi aşmaq və zülm etmək məsələsi, bunlar ikisi də qayıdır yeməyin özünə, yəni yeyilən şeyin özünə. Və vəxtələfu fi təfsilih və sonra ixtilaf ediblər onun təfsilatı barəsində. Və qaləl Həsən-u Qətədə, Həsən-ül Basri və Qətədə rahiməhumullah deyirlər ki, qeyrə bəğin bi əklihi min qeyri darar. Yəni insan yediyində ehtiyaclı olduğu yəni vaxtında həddini aşmalı deyil, ehtiyacsızdırsa yeməməlidir. Aydındır, ehtiyacı yoxdursa yeməməlidir. Və la adin, həmçinin də zülm etməməlidir. Yəni öz nəfsinə zülm etməməlidir. Şey nədir? Yəni halalı axtarmır, yalnız haramla kifayətlənir. Aydındır. Məsələn, gedir marketlərə və s. mağazinlərə, alır haram olanı, yeyir. Məsələn, ola bilər kimsə səfər eləyib, kafir dövləti olsun və qeyri dövlətlər olsun. Aydındır. Axtarmır halal olanı, gedir nə gəldi aldı yeyir. Haram nə gəldi yeyir. Donuz əti filan peşman. Ey la ya'du li şa'bihi və qilə qeyrə bəğin ey qeyrə talibihə və huvə yecidu qeyrəhə. Həmçinin deyilib ki, yəni həddi aşmamaq, yəni qeyrə talibihə, yəni tələb etməmək. Hansı ki, başqasını tapa bilər. Aydındır, yəni insan başqasını tapa bilərsə axtarmalıdır. O demək deyil ki, yəni qabağında fəqət gətirib donuz ətindən sala qoyublar, nəfsi çəkir, deyir, neynim deyir, səfərdəyim də başqa halal bir şey yoxdur, qoy bunu yeyim. Yox, elə deyil. Yəni o sənə o halda halal deyil, heç vaxt. Caiz də deyil yeyilməsi, yalnız bir şərtlə ki, axtarasan gərək. Axtarasan, lazım olan qədər halal yeməyi tapmağa. Əgər onu tapmasan, onda sən artıq nədir? Haramdan lazımı qədər yeyə bilərsən, həddi aşmadan, yəni nəfsivə zülm etmədən. Lazım olan qədər yeyirsən ki, hətta halala çatmaq üçün. Yəni o demək deyil ki, insan haramı qoyur yanına, ondan sonra deyir ki, hə, tapmadım da,
Söydələr bu haramla yaşayaram. Aydındır və oturur aylarla, günlərlə yalnız haram yeyir. Yox, elə deyil. Hətta o haram icazə verilib, yəni acından ölməmək üçün ondan biraz dadmaq ki, hətta nə, özünə halal axtarıb tapmaq üçün. Ta ki, halalı axtarıb tapana qədər. Və sonra buyurur ki, وَلَا عَادٍ اَيْ غَيْرَ مُتَعَدٍ مَا حُدَّ لَهُ Həmçindir həddini aşmadan. Yəni, həddini aşmamalıdır insan. Aydın necə toxunduq. Yəni, ona şəriətin qoyduğu odur ki, yəni lazım olan qədər ondan istifadə elə, haramdan. Həddi aşma. Fəyəkulu həttə yeşbə. Yəni, məsələn, yeyir, doyana qədər. Yox, yeyim bundan qoy doyana qədər. وَلَكِنْ يَأْكُلُ مِنْهَا قُوتًا مِقْدَارَ مَا يُمْسِكُ رُمْقَهُ Subhanallah. Lakindir ondandır yeməlidir. Yəni bir parça ki, hətta neynəsin, hərəkət eləyə bilsin. Və qalə Muqatil ibn Həyyan qeyrə bəqin ey müstəhillin ləhə. Həmçinin Muqatil ibn Həyyan rahimallah buyurur ki, yəni həddini aşmamaq məsələsi aiddir həmçinin özünə halal edənə. Yəni haramı nə badə o insan halal edər. Yəni deməyək ki, nədir? Halaldır. Aydındır? Yox, xeyr, elə deyil. Yəni o cürə etiqad etmək olmaz. Çünki haram onsuz da haramdır. Lakin Allah Azze və Cəllə sənə səfərdə ikən rüxsət verib ki, yəni ölməyəsən deyə, aydındır, ondan istifadə eləyə bilərsən haramdan. Hətta halala çatana qədər. وَلَا عَادٍ اَيْ مُتَزَوِّدٍ مِنْهَا Həmçinin deyir, zülm etmədən, yəni artırmayasan daha çox. وَقِيلَ غَيْرَ بَاغٍ اَيْ غَيْرَ مُجَاوِزٍ لِلْقَدَرِ الَّذِي أُحِلَّ لَهُ وَلَا عَادٍ اَيْ لَا يُقَصِّرُ فِي مَا أُبِيحَ لَهُ فَيَدَعُهُ Və sonra buyurur ki, فَلَا إِثْمَ عَلَيْهِ Yəni o insan əgər ondan yeyərsə, ona heç bir günah yoxdur. Yəni فَلَا حَرَجَ عَلَيْهِ فِي أَكْلِهَا Yəni yeməsində aydındır, haram olan şeylərin səfərdə ikən nədir? Heç bir yəni heç bir günahı yoxdur. Fələ ismə aleyh. Və sonra buyurur ki, İnnəlləhəğafurur rahim. Həqiqətən Allah bağışlayan və rəhm edəndir. Yəni əklə fi halil ittirar. Yəni Allah bağışlayandır. O kəsi ki, kim ki ehtiyac içərisindədir. Yəni məcburiyyət altında qalıb. Və rəhimdir qullarına rüxsət verməsi ilə. Heythu raxxəsə lil-ibad fi zəlik. Yəni, subhanallah, bu da Allahın rəhmət sifətidir ki, Uca Allah öz qullarına rüxsət verib. Yəni, səfərdə ikən haramdan nəməyi? Yeməyi. Aydındır. Və sonraki ayədə isə Rəbbimiz buyurur ki, İnnəl-ləzîne yektumûne mə ənzəlallahu minəl-kitəb. O kəslər ki, deyir, Allahın kitabda nazil etdiyini gizlətdilər. Bundan qabaq toxunmuşduq belə bir ayələrə. Burada da İmam Bağa buyurur ki, yəni Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin vəsiflərini və onun peyğəmbərliyini, yəni onlar da kimlərdir? Yəhudilər. Yəni onlar Tövratda Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin sifətləri, onun peyğəmbərliyi barəsində varid olan ayələri gizlədirdilər ki, insanlar bilməsin. Yəhudilər, başqa əllərin altında olan yəhudilər və qeyrilə bilməsinlər ki, həqiqətən də Muhammed sallallahu əleyhi və səlləm Allahın sonuncu rəsuludur. Və buyurur ki, və yəştərunə bihi bil məktum. Və sonra deyir, onları deyir, satarlar. Yəni, həmən ayələri satırlar. Thəmənən qalilən, yəni yüngül bir qiymətə. Yəni əl-məəkiləl-ləti yusibunəhə min səfələtihim. Yəni onlar onu satırlar öz əlləri altında olan insanlara, Allahın ayələrini. Yəni bu bənzəyir nə yaz qardaşlar? Məsələn, insan götürür Qurandan
ayələr götürür, aydındır? Onları bəzəyir və sair cürbəcür üstünə adlar qoyur ki, nə bilim Nəzr ayəsi, nə bilim Ruzu ayəsi, nə bilim evlənmək üçün ayə, varlanmaq üçün ayə, cürbəcür və sonra başlayır o ayələri neyləməyə? Satmağa insanlara. Aydındır? Bura daxildir bunlar həmçinin. Və eləcə də həmçinin Yasin oxuyanlar ölüyə, hansılar ki, Yasin oxuyurlar, pul alırlar. Aydındır? Bu da həmçinin daxildir bura. Onlar nədir? Allahın ayələrini ucuz qiymətə satanlardır. Və sonra buyurur ki, "Ulaikə mə yəkuluna fi butunihim illən-nar." O kəslər deyir, yalnız öz qarınlarında odu daşıyacaqlar. Yəni od daşıyacaqlar. Yəni onların yediyi yalnız öz qarınlarında od olacaq. Yəni illə mə yuəddihim ilən-nar və huvə ər-rişvətü vəl-haram və thəmənud-deyn və thəmənud-din. Deyir, məqsəd burada yəni odur ki, onları cəhənnəmə aparan nə olacaq? Rüşvət almaq insanlardan və həmçinin haram və dini satmaq. Yəni dinlə pul qazanmaq. Aydındır? Allahın dini ilə alver eləmək. فَلَمَّا كَانَ يُفْضِي ذَٰلِكَ بِهِمْ إِلَى النَّارِ فَكَأَنَّهُمْ أَكَلُوا النَّارِ. Yəni ona görə də Uca Allah burada deyir, nə deyir? Deyir, o İmam Ağa buyurur ki, yəni o şey ki, onları deyir, əgər cəhənnəmə aparırsa, bu əməl, ona görə adlanır ki, onlar elə bir ki, nədir? Od yeyirlər. Çünki onların qarnında od olacaq. Cəhənnəmdə olar hamısı. İnsanın yediyi bütün haram olan şeylər hamısı nədir? Onun cəhənnəmə düşəndə qarnında oddur. Yəni fərqi yoxdur. İçkidir və yaxud da haram yeməklərdir, içkidir və s. Bunlar hamısı o insan kim ki onu içir, içkini və yaxud da haram yeməkləri yeyir, o cəhənnəmə düşəcək mütləq və onun qarnında onlar hamısı od olacaq qiyamət günü. Həmçinin də rüşvət alan insan, riba, faiz yeyən insan, yəni bütün böyük günahlar hamısı bura nədir? Daxildir. Birisi də haram yeyən. Və sonra buyurur ki, və qilə mə'nahu ənəhu yəsiru nəran fi butunihim. Həmçinin deyilib ki, deyir, onların qarnında deyir, oda çevriləcək. Və lə yükəllimuhumullahu yevməl qiyamə. Və həmçinin Uca Allah xəbər verir ki, Uca Allah onlarla deyir, kəlmə kəsən deyil qiyamət günü. Subhanallah. Bu daha şiddətlidir. Allah Azze və Cəllə onlarla kəlmə kəsməyəcək, yəni danışmayacaq. Ey la yükəllimuhum bir-rəhmə və bimə yesurruhum. Məqsəd burada nədir? Yəni o insanlar, rüşvət yeyənlər, Allahın dinindən pul qazananlar, Allahın dinini satanlar, aydındır, imanlı dünya malına satanlar, o insanlarla Allah danışan deyil, yəni danışan deyil rəhmətlə. Çünki Allah qiyamət günü qulları ilə rəhmətlə danışacaq. Rəhmət sifəti ilə onlara rəhm edərək danışacaq və onları sevindirən şeylərlə danışacaq. Lakin bu insanlar ilə isə xeyr, o insanlarla o sifətlə danışan deyil. İnnəmə yükəllimuhum bit-təvbix. Yalnız onlarla pis bir şəkildə, onları qınayaraq, pisləyərək danışacaq. Və qilə əradə bihi ən yəkuna əleyhim qadban. Həmçinin deyilib ki, burada Rəbbiniz deyir, ayədə həmçinin deyilib ki, məqsəd Allah Azze və Cəllə qiyamət günü onlarla danışmayacaq, yəni onlara qəzəbli olacaq. Kəmə yuqal fulanun la yükəllimu fulanən idə kən əleyhi qadban. Necə ki, məsələn, dünyadaykən məsələn deyilir ki, filan kəslə danışmır. Soruşurlar ki, niyə danışmır? Çünki ondan qəzəblidir. Aydındır, yəni insan bir kəsdən qəzəbli olanda, görsən ki, ondan danışmır. Və eləcə də Allah Azze və Cəllə qiyamət günü, yəni o qullarla danışmayacaq.
Yəni, burada həmçinin əziz qardaşlar, bir məsələyə də toxunum ki, yəni, Allahın danışmaması tək bir dənə varid deyil, yəni kafirlər üçün, xeyr. Hətta varid olub müsəlmanlar üçün. Hətta müsəlmanlar üçün də varid olub. Eee, Məsələn, tutaq ki, varid olub, asi olan qadınlar üçün, ərlərinə asi olan qadınlar üçün ki, Allah Azza və Cəllə onlarla danışan deyil. Aydındır? Asi olan qadınlar. Beləcə də həmçinin varid olub ki, zimmini öldürən, yəni zimmi o insandır ki, xristiandır və yaxud da yəhudidir və o, demək olar ki, yaşadığın ölkədə doğulub, orada yaşayır, baxmayaraq ki, kafirdir. Hətta onu öldürən və qeyriləri. Və nə qədər hədislər var, müxtəlif, yəni yollarla gəlib, müxtəlif cürə şəkillərlə Allah Azza və Cəllə deyir, onlarla deyir, kəlmə kəsməyəcəkdir qiyamət günü. Hə, bu şiddətlidir. Hətta müsəlman üçün də bu deyilib. Ona görə fəqət tək bir kafir üçün deyil. Və sonra buyurur ki, və lə yüzəkkihim. Həmçin deyir, onları deyir, Rəbbimiz deyir, təmizləməyəcək. Yəni, İmam Bağa buyurur ki, lə yutahiruhum min dənəsi əz-zunub. Yəni, günahların deyir, çirkinliyindən Allah onları təmizləməyəcək. Aydındır, günahlar. Yəni, insan qiyamət günü, möminlər isə əks. Möminlər isə Allah qiyamət günü günahların çirkabatından təmizləyəcək. Möminlər hansılar ki, onlar böyük günah sahibləri olublar, Allah onlardan istədiklərini bağışlayacaq. Yəni, o da nədir? Təmizləməkdir. Təmizləyib qoyacaq cənnətə bağışlaması ilə. Kimləri isə bağışlamayacaq, onlar atılacaqlar cəhənnəmə. Və qalacaqlar cəhənnəmdə Allah Azza və Cəllə nə qədər istəyir, o qədər. Böyük günah sahiblərindən gedir ha söhbət. Söhbət böyük günah sahiblərindən gedir. O vaxt ki, əgər insan bu dünyada böyük günahları edir və ondan tövbə etmir, yox, əgər tövbə edibsə, Rəbbi onu nə edəcək? Qiyamət günü o günahlarına bağışlayacaq. Yox, əgər tövbə etməyibsə, böyük günahlar üzərində israr edibsə, nədir? O insan Allahın istəyi altında olacaq. İstəsə onu bağışlayıb cənnətinə qoyacaq, istəməsə də onu atacaq cəhənnəmə və nə qədər istəyirsə, o qədər qalacaq o insan cəhənnəmdə. Ta ki, təmizlənib çıxana qədər. Və buyurur ki, وَلَهُمْ عَذَابٌ əlim. Yəni, onlar üçün həmçinin alçaldıcı əzab vardır. Yəni, o kəslər üçün alçaldıcı əzablar vardır. Və 175-ci ayədə isə buyurur ki, Uləikəl-ləzīnə iştərəbud-dalalətə bil-hudə vəl-əzəbə bil-məğfirə fəmə əsbərəhum alə'n-nar. Buyurur ki, Rəbbimiz, onlar o kəslərdir ki, zəlaləti hidayət yoluna, əzabı isə deyir, Allahın məğfirətinə dəyişdilər. Nədir, deyir, onları, deyir, cəhənnəmin əzabına səbirli edən? Nədir, yəni, o şey ki, onları cəhənnəm əzabına səbirli etməyə çağırır. Nədir o şey? Ona görə təəccüblüdür bu, Allah. Buyurur ki, İmam Bağavi, Ata və Suddi deyirlər ki, nədir onları, deyir, cəhənnəmin oduna səbirli olmağa çağıran? O şey nə ola bilər? Təəccüblüdür. Nədir ki, insan böyük haramları edir və nədir? Rahatdır ki, nədir? Hə, yəni, heç bir problem yoxdur da. Mənə toxunmaz cəhənnəm. Allahın rəhməti genişdir. Nə çox insanlar bu günləri, yəni, bu cür etiqaddadırlar. Murciyələrin etiqadında, aydındır. Yapışıblar Allahın rəhmətindən və bütün günahları üzərinə minirlər, böyük günahların belə, xüsusən də bu kafir dövlətlərində yaşayanlar. Müsəlman dövlətlərində də şək yoxdur, bunu edənlər var. Şək yoxdur. Lakin kafir dövlətlərində isə daha şiddətlidir. Müsəlmanların halına baxırsan, Allah müstəhən. Hətta özlərinə əhl-i sünnə deyənlər görürsən ki, böyük günahların üzərindədirlər.
və onunla yaşayırlar. Lakin, eee, baxsa yəni istəyi nədir Rəbbindən? Gecə-gündüz tövbə edirmi? O böyük günahdan çəkilsin. Bəziləri görərsən ki, yox deyir, şey, adi bir şeydir. Elə bil ki, burnuna milçək qonur. La havle və la quvvətə illə billah. Həttə tərakul haqqa və təbə'ul batil. Buyurur ki, İmam Bağavi, yəni ey şeyin sabbarahum alə'n-nar. Yəni nədir ki, onları deyir, cəhənnəm oduna səbirli olmağa çağıran ki, onlar haqqı tərk etdilər, batilə tabe oldular. Sözün mənasına fikir verin. Yəni nədir də o şey ki, insanı yəni o dərəcəyə gətirib çatdırıb, şək yoxdur ki, qürur, nəfsində olan şeytan, o şeytan ki, ona vəsvəsə verir. Aydındır, qürurlandırır onu, vəsvəsə verir ona və o haqqı görüb, haqqı tərk eləyir və batilə tabe olur. La havle və la quvvətə illə billah. Qalə Həsən və Qətədə, Həsən-ül Basri Qətədə buyurur ki, Vallahu mə ləhum aleyhə min sabr. Deyir, vallahi deyir, mə ləhum aleyhə min sabr. Allah and olsun ki, deyir, onların deyir, heç bir səbri ola bilməz, deyir, cəhənnəm oduna. Vələkin mə əcrəəhum aləl-əməl-ləzi yuqarribuhum ilən-nar. Lakin deyir, yəni təəccüblü budur ki, nədir onları sürükləyən o əmələ ki, hansı ki, onları cəhənnəmə yaxınlaşdırır. Nədir o əməl? İnsanı sürükləyir, hə? Nədir o şey ki, insanı sürükləyir nəyə? Cəhənnəmə. Yəni o səni aparmır Allaha yaxınlaşmağa. Xeyr. O səni sürükləyir cəhənnəmə birbaşa. Ona görə bir nə görsən, hətta bəzi müsəlmanlar Novqod keçirirlər. La ilahə illallah. Özlərinə əhl-i sünnə vəl cəmaət deyirlər. Vallahi, yəni təəccüblüdür vallah. Və sonra buyurur ki, yəni bu əməl Novqodu keçirmək insanı sürükləyir cəhənnəmə. Çünki kafirlərin bayramıdır. Onun dinlə əlaqəsi var. Bəzi insanlar cəhalətindən onu ayıra bilmir. Eləcə də Novruz bayramı və qeyri bütpərəstlərin, kafirlərin bayramlarını qeyd etmək. Vallahi təəccüblüdür, yəni insanlar ki, yəni gör nə qədər, yəni özləri də bilirlər. Bəziləri bilir. Yəni o demək deyil ki, bilmirlər. Yox, bilirlər. Lakin onu qeyd edirlər. Və yaxud da ad günü keçirmək. Ad günü keçirmək. Yəni bu da maraqlıdır. Ad günü keçirmək, Peyğəmbər sallallahu əleyhi və səlləm heç ad günü keçirməyib. Nə sahabelər. Şəriətimizdə yoxdur elə bir şey, ad günü keçirmək. Lakin görürsən ki, bəzi müsəlmanlar elə bilirlər ki, adi bir şeydir. Daha demirlər ki, bunun əsli bağlıdır dinlə. Və o şey ki, şəriətdə onun əsli yoxdursa, aydındır, haramdır. Və hər bir haram da insanı sürükləyir cəhənnəmə. Və qaləl kisai fəmə əsbarahum alə əhlin nar ey mə ədvəməhum aleyhi. Kisai isə buyurur ki, onlar deyir, yəni cəhənnəm əhli olmaq üçün nədir onları bu cür səbirli edən? Yəni səbrə sövq edən. Hə? Yəni o günahların üzərində davamiyyətli olan. Ki, hansı ki nədir? İnsanı sürükləyir cəhənnəmə. Heç kəs deyə bilməz ki, yəni hətta bu günləri sən etdiyin böyük günahlarına görə qiyamət günü Allah səni bağışlayacaq. Baxmayaraq ki, Uca Allah Quran-ı Kərimdə deyir ki, nədir? Uca Allah böyük günahları bağışlayacaq istədiyinə. Lakin sənin əlində heç bir qarantiyon yoxdur ki, sən onlardan birisən ki, bağışlanacaqsan. Yox, xeyr, vallah. Heç kəsin əlində yoxdur qarantiya. Yəni, heç kəs deyə bilməz ki, mən Allahın o qullarındanam ki, qiyamət günü Allah mənə bağışlayacaq. La havlə və la quvvətə illə billah. Əgər bunu bilmirsənsə, görsən nə qədər qorxmalısan ki, özü halıva ki, hətta o böyük günahlara neynəməyəsən?
girməyəsən. Hətta düşsən də belə, o saat tövbə eləyəsən, dönəsən onlardan, üz çevirəsən və ona görə insanı qoruyan əməllərdən biri də nədir? İnsanı qoruyan böyük günahlardan, əməllərdən biri də odur ki, əziz qardaşlar, insan, yəni böyük günah sahibləri ilə dostluq etməməlidir. Onlarla oturub durmamalıdır. Aydındır? Onlar fasiqlərdir. Allahın itaətindən çıxmışlar hesab olunur. Hətta namaz qılıb, oruç tutub, zəkat verib, həcc, ümrə eləsələr belə. Onlara fasiq deyilir. Fasiq hökmü elə insanlara verilir. O kəslər ki, cürət eləyirlər böyük günahlara. Allah Subhanahu taala daha yaxşısını bilir. Allah Subhanahu da bizə istifadə qullarına etsin. Və bu qədər. Subhanəkə Allahumma hamdik. Əşhədu en la ilahə illə ənt. Estağfiruke və etûbü ileyk.